Salam, hörmətli izləyicilər. Biz yenə də İsveçrədəyik. Dediyim kimi, bax, burada İsveçrəni idarə edən insanlar oturur. Yəni, prezident aparatı da bizdə prezident aparatı gedir. Keçən dəfə biz tənqid elədik bu ağacları ki, niyə quruyublar, niyə baxımsızlar, niyə bizim ölkədəki ağaclara oxşamırlar. Və diqqətimi cəlb eləyən nə oldu? Xahiş eləyən bir yaxına gələsiniz. Bu boyutda binanın, samballı binanın qarşısında bax, ağaclara baxmırlar, qardaş. Ağaclar quruyub. Ağaclar quruyub. Ağlayır buradakı qardaş. Bizə baxan yoxdur. Avropa dağılır. Dağılır. Bu, hara baxırlar. Amma Azərbaycanda necədir? Bu ağacın duxu çatır. Azərbaycanda prezident aparatının qarşısında qurusun. Da buna kim baxır? Bu da prezident aparatının qarşısında ağacların vəziyyəti budur. Budur. Ha, bugün bizim tənqidimizdən sonra nəticə çıxartdılar. Ağaclar nəticə çıxartdılar və gördüyünüz kimi hamısı çiçək, gül çiçək açıb. Görürsünüz? Yəni, Avropaya gəlib ağacları tənqid edirik və bir-iki gün keçdikdən sonra gördüyünüz kimi ağaclar tənqidimizi eşidib nəticə çıxardıblar. Amma Azərbaycanda illər boyudur biz o harınlanmış məmurları tənqid edirik, yazırıq, pozuruq. Hələ nəticə çıxartmırlar ki, çıxartmırlar. Qardaş, Avropa dağılır. Avropa dağılır, gördüyünüz kimi dərhal ağaclar tənqidə dözməyib nəticə çıxardıblar. O gün olsun ki, bax, Avropanın ağacları kimi bizim məmurlarımız da tənqiddən nəticə çıxartsınlar. Amin. Xüsusi olaraq hastalığı üçün. Sağ olun. Hə, bir də bu prezident aparatının əsas xüsusiyyəti ondadır ki, bunun qarşısında video çəkərkən polis gəlib bizi aparmır. O mənim sualım Avropa polisindədir. Niyə gəlib məni buradan aparmısan, qardaş? Niyə gəlib buradan aparmısan?